bugün aşbazlı, təndirçili və müxtəlif işlərdə özümü sınayacağım. Dayı, bir dənə onun balacasından ver, onun tutsaq nahiyyəsindən bir dənə səbəb pişirək də. Dəqiq vurulmalıdır zərbələr. Səbətimiz demək olar ki, hazırdır, birazdan pişiririk. Duzlamaq vaxtıdır, duzluyun usta. Təndiri açın, zəhmət olmasa. İş yoxdur demək lazım deyil. Soğan xırda-xırda doğranmalıdır, hörmətli tamaşaçılar. Oxuya qardaş, oxu. Götürürük bunun formada. Ay, valla belə çətin işdir. Alındı. Görsünüz, burada hər şey özümüz hazırlayırıq. Orada gözləyir cəmaat, bax kebabların. Mən bunu vermək istəmirəm ora. Getdiyə qardaş, getdi. Super. Yemək həmişə var.